növbəti qonağımız bu çox kiçik, amma çox önəmli bir orqan haqqında danışacaq. Çünki doğrudan da, düzdür, bütün orqanlarımız bizim üçün önəmlidir, vacibdir. Amma bir anlıq biz düşünsək ki, hansı orqanımızı itirməkdən qorxarıq, yəni bizə vahiməyə salar. Təbii ki, mən əminəm ki, 80%-imiz görməni itirsək, dünyam qaralar deyirik. Yəni, doğrudan da ən çox biz o qaranlıqla baş-başa qalmaqdan qorxuruq və bu orqanımızın vacibliyi və mövcud xəstəlikləri ilə mübarizədə nələri bilməliyik. Bu haqda bizim qonağımız bizə məlumat verəcək. Azərbaycanda çox güvəndiyim, şəxsən mənim çox güvəndiyim həkimlər siyasında olan Mədəro Hospitalın uzman cərrah oftalmoloqu doktor Faris Sadıqovu studiyamıza dəvət edirəm. Buyurun, doktor. Xoş gəlmişsiniz, xoş gördük sizi. Necəsiniz? Təşəkkür edirəm. Bizim süjetimiz indi mi gedəcək efirə, yoxsa indi bir süjetimiz var sizinlə bağlı. Tamaşaçılar da süjeti izləsin. Faris Sadıqovu biraz daha yaxından tanıyaq. Daha sonra isə keçək suallarımızı, siz də suallarınızı bizə yazın ya da zəng edib ünvanlayın. Buyurun. Göz şöbəsində İstanbul Cərrahpaşa Tibb Fakültəsinin məzunu oftalmoloq operator doktor Faris Sadıqov tərəfindən bütün göz xəstəlikləri, qlaukoma, katarakta, eksimer lazer, çəp gözlük, estetik göz əməliyyatları, hərəkətli göz protezləri, göz dibi xəstəlikləri və s. əməliyyatlar, müayinə və müalicələr həyata keçirilir. Medera, tibbdə yeni era. Və Faris doktor, xoş gəlmişsiniz yenidən. Və mən istəyərdim biz bugün tamaşaçılarımıza maksimum məlumat ötürək. Biz hər dəfə müəyyən mövzularda danışırıq. Amma bugün mən istəyərdim biraz yaşlı nəslin göz problemlərinə toxunaq ki, yaşlılıqda yaranan göz problemləri hansılardır və daha sonra digər suallarımı da ünvanlayacaq. Buyurun. Deməli, bütün orqanizm yaşlandığı kimi... Biraz musiqinin səsini azaldıq uşaqlar. Orqanizm yaşlandığı zaman öz nəsibini alan orqanlarının biri də gözdür. Adətən biz bunu görmürük. Yəni, məsələn, insanın dərisi qırışır, saçı ağarır, o şəkildə öz yaşlandığını hiss edir. Amma gözün, məsələn, az görməsini o qədər də qəbullanmır. Məsələn, biz bəzən 80 yaşında olan bir insana dediyi zaman, niyə mən... Mən universitet vaxtlarında çox əla görürdüm, niyə indi görmürəm? Yəni, yaşla əlaqəli bu problemin olduğunu dediyimiz zaman, məsələn, tutaq ki, kataraktı var, əməliyyat edirik, yenə də o tam istədiyi görməyə nail ola bilmir. Burada biz insanlar izah eləməyə çalışırıq ki, yəni bütün hər şey normal olsa belə artıq o funksiyasını əvvəlki kimi icra eləyə bilmir. Məsələn, görmə mərkəzi. Görmə mərkəzi bizim torlu qışamızda yerləşən bir mərkəzdir və öz nəsibini o alır istər-istəməz yaşlanma ilə əlaqəli. Burada xüsusi, məsələn, necə dərimizdə lipofusin pigmenti yığılırsa, eyni zamanda görmə mərkəzində də duruzlar yığılır və bu insanda görmə azlığına səbəb olur. Və ya makula dediyimiz, yəni görmə mərkəzinin xəstəlikləri, makula degenerasiyaları ilə əlaqəli. Məsələn, hətta son bir ayda bir araşdırma, əslində uzun müddətdir o araşdırmalar var. Son bir ayda yenə də bir təsdiqlənmiş bir məlumatı sizə çatdırım. Bu, sizinlə də əlaqəlidir. Ağdəniz ziyyəti göz zeginirası, makula zeginirasına çox böyük bir fayda verir. Yəni, bu balıq, meyvə tərəvəz, yaşıllıq nə qədər çox yediyiniz zaman antioksidan təsiri nəticəsində makula zeginirasiyasında görüblər ki, ciddi şəkildə fərq var. Yəni, özəliklə bunlar, məsələn, müqayisəli... Və qoz, günə birovic qoz yiyən insanlarda da yeri gəlmişkən, daha az rast gəlir makula zeginirasiyasında. Bir də çox, biraz təəccüblü olaraq, məsələn, kafeinin də, əslində kafeinin mənfi təsirləri var, amma kafeinin də göz makula zeginirasiyasına çox fayda verdiyini araşdırmalar nəticəsində göstərək. Bu, İtaliyadan gələn bir araşdırmadır. Yəni, yaşlılarda ən çox rast gəldiyimiz əlbəttə ki, kataraktdır. Kataraktda mirvari suyu. Mirvari suyu. Bəzən çaşdırırlar, mirvari suyu nədir, qara su nədir. Qara su qlaukoma, yəni göz təzyiqinin artması ilə görmə sinirinin zədələnməsi nə xalq arasında qara su. Mirvari suyu isə, niyə mirvari? Çünki vaxtından çox gecikmiş kataraklarda artıq ağ rəngdə gəlir. Onlar mirvari rəngində olduğu üçün onlara mirvari su deyilir. Çünki əvvəllər ümumiyyətlə, xüsusi texnologiyanın vaxtında aşkarlanmış kataraklar yox idi. Ancaq ən son həddini çatırdı, ağappaq bir şəkildə gəldiyi zaman
ağ bir refleks görsənirdi insan gözündə və sanki gözündə bir mirvari varmış kimi bir təsirat yaranırdı insanlarda. Onun yerə mirvarisi oradan gəlir. Yəni, dünyada körlüğün ən çox səbəbidir və müalicə oluna bilən körlüğün ən çox səbəbidir. Yəni, ən rahat müalicə olunan və ən çox səbəb olan demək olarmı buna? Deməli, sayı etibarilə çox 80%-ni katarakta düşür. Amma kataraktın da yəni 100% müalicəsi var. Yəni başqa problemlər yoxdur. Nədir müasir oftalmologiya kataraktanın müalicəsinə nə təklif edir? Yəni burada əvvəllər daha çox geniş kəsikli, dikişli əməliyyatlar istifadə olunurdusa, hal-hazırda artıq onlar çox nadir hallarda istifadə olunur. Hal-hazırda indi xalq arasında lazer deyirlər, amma lazer deyil, o fakoemulsifikasiya üsuludur, dünyada ondan istifadə olunur. Yəni, xüsusi bir cihazın həm qırma gücü, həm də soğurma gücü ilə vasitəsilə o kataraktı üyüdür və soğuraraq onu təmizləyirik və o kisənin içinə xüsusi linza yerləşdiririk ki, həmin insanlar görə bilsin. Demək, belə deyək, o bulanmış linzanı çıxardırsınız, Allahın gözümüzə qoyduğu linzanı çıxardırsınız və daha sonra yerinə suni bilur yerləşdirirsiniz. Suni bilur boyu, şəffaf bilur. Burada bəs daha öncə deyirdilər ki, mirvari su hələ təzə gəlib gözlə yetişsin, sonra çıxartdırarsan. İndi də mi eynidir yanaşma, yoxsa necə? Yəni, əslində, o yanaşma biraz açıqlamaq lazımdır nədir. Əlbəttə ki, yeni başlanğıcı bir mirvari suyunu səndə var deyə əməliyyat eləməyə bir mənası yoxdur. Əgər o insanın şikayət vermirsə, insanın sadəcə məlumat vermək lazımdır. Həyat keyfiyyətini azaltmırsa. Bəli, yəni məlumat veririk. Hər 6 ayda bir kontrollara gəlin deyirik. Amma yox, artıq insanın həyat keyfiyyətini, standartını azaldırsa və onlara açılıq verirsə, o zaman mütləq əməliyyat eləmək lazımdır. Çünki onsuz da bunun bir müalicəsi yoxdur. İndi hal-hazırda istifadə olunan damcılar heç biri onun qarşısını almır. Hətta mən bunu deyim, xüsusi damcılar bəzən istifadə olunur. Mirvari suyunu elə bir hala gətirir ki, biz əməliyyat eləyəndə çox daha çətinliyi ilə qarşılaşırıq o damcıları istifadə eləyən pasiyentlərdə. Onun görə, yəni bundan bir mütəxəssis fikrini almaq daha məqsədlidir. Yəni, əməliyyat lazım olacaq. Amma nə vaxt lazım olacaq? Bəlkə birinə çox yeni bir kataraktisə görməsinin təsirini bəlkə 5 il sonra lazım olacaq. O birisində isə bəlkə 6 ay sonra lazım olacaq. Digərini isə dərhal lazımdır. Yəni, burada adətən görmə 50%-in altına düşdüyü zaman biz deyirik ki, bəli, əməliyyat lazımdır. 50%-in üstündə olan insanlara biz o gözləmə opsiyasını veririk, əgər istəyirsin. Amma bəzi insanlara deyir ki, xeyr, mən narahatam. 60-70% görür, amma keyfiyyətsiz görür. O keyfiyyətsiz görmə onu narahat edir. Hətta, məsələn, bir gözdə mirvari suyu az olan və ya olmayan, o birisində olan, məsələn, o birisi gözü başlayır, buna təsir göstərmir. Deyir ki, mən bu gözüm buna duman kimi, bir tor kimi bir görüntü əmələ gəlir və mən bundan çox narahat olurum. Ona görə deyir ki, mən bu narahatçılıqdan azad olmaq istəyirəm. Bir də insanın peşəsi ilə əlaqəli. Məsələn, daha çox evdə oturan, çox xüsusi işlərlə məşğul olmayan insanlar biraz daha gecikmiş formada gəlir. Amma, məsələn, aktiv həyat tərzi aparan insanlar isə onlar daha erkən mərhələrdə bu narahatçılığı hiss eləyə bilirlər. Aydındır. Əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız İstanbul Cərrahpaşa Tibb Fakültəsinin məzunu və İstanbul Göztəpə Elmi Tədqiqat Xəstəxanasının uzman oftalmoloq operator doktor Fariz Sadıqovdur və Fariz doktor hal-hazırda öz iş fəaliyyətini Medero Hospitalda davam etdirir və bütün göz xəstəlikləri ilə Fariz doktora müraciət edə bilərsiniz. Doktor, bir də yaşlılığa bağlı olaraq, yəni ki, tamaşaçılar indi izləyənlər yaşlı nəsil, daha yaşlı nəsil bunu təsdiqləyəcəklər və ürəyimizdən xəbər verin, ay tutu xanım deyəcəklər. Zaman ötdükcə biz artıq belə oxuya bilmirik və ya şəkilə baxdığımızda bir az məsafəli məsafəyə ehtiyacımız olur, daha sonra iki eynəyə ehtiyacımız olur və bu da təbii ki, istər-istəməz insanda diskomfort yaraşadır ki, bir eynəyim evdə qaldı, davam olaraq eynəkləri çantada daşımaq, maşın sürəndə bir eynək. Yəni, bu nədir bu problem? Bunun qarşısına almaq mümkündürmü və müalicəsi varmı? Yəni, bu elmi adı presbiopiyadır. Presbiopiya. Bəli, bu adətən 40 yaşından sonra baş verir. Yəni, bütün orqanizm, bayaq qeyd elədiyim kimi, dəri elastikliyi azalır. Yəni, bütün o dərin turqoru azalır. Eyni zamanda gözün yaşlanmasıdır. Gözün yaşlanması. Amma necə yaşlanır? Bunu bizim billurumuz xüsusi funksiya malikdir, akomodasiya funksiyasını. Yəni, necə biz bunu aparatlarda, fotoaparatlarda görə bilirik və kameralarda görə bilirik. Uzağa, yaxına, hər tərəfə zoom eləyib, fokus eləyə bilib, o cismi aydınlaşdıra bilir. Amma bu funksiya müvəqqətidir. Çünki
yaxına baxması için çox ciddi şəkildə o xüsusi kiprikli əzəllər var. Onların yığılması lazımdır və onun nəticəsində bu fokus problemin hadisəsi baş verir. 40 yaşından sonra yavaş-yavaş bu proses zəifləyir. Əvvəlki əzəllər, əvvəlki gücünə sahib olmadığı için, itirdikləri için o gücü yavaş-yavaş o yaxına görmə. İndi öncəliklə necə başlayır? Biraz uzağa tutmağa başlayırlar. O şəkildə bir neçə il o idarə edirlər. Ondan sonra görürlər ki, yox, artıq uzağa tutanda heç nə görmürəm. O zaman eynək lazım olur. Bunun üçün əslində hal-hazırda yeni müalicə üsulları var. Birinci, cərrahi üsuldur, yeni deyil əslində, uzun müddətdir var. Lakin bu cərrahi üsuluna, məsələn, korreksiyaya çox da öz faydasını vermir. Çünki müvəqqəti bir fayda verir, bir müddət sonra təkrar o proses geri qayıdır. Hal-hazırda yeni modifikasiyalar üzərində işləyirlər, amma çox da tövsiyə eləmədiyimiz bir müalicə üsuldur, cərrahi olaraq bunun. Bir də yeni bir araşdırmadır, o da təqribən bir ayın öncəsinin bir araşdırması, İtaliyadan yeni gələn bir araşdırmadır. Onlar xüsusi elektrostimulyasiya ilə bu əzəllərin gücünü artırmağı nail olurlar. Bunlar da xüsusi, hələ ki, eksperimental olaraq ediblər və göstərirlər ki, gələcəkdə buna bir çarə olacaq. Yəni, bir şəkildə, bəlkə də daha da uzadmaq və ya bir şəkildə o 40 yaş deyil, bir 50 yaş üzərini çıxarmaq. Yəni, deyək ki, göz ətrafımız qırışanda botoks eləyirik, biraz gənc qalırıq. Onlar ola bilər ki, göz əzələrində o şəkildə o əzələlərini daha stimulasiya verib, onların daha güclü qalmasını təmin edirlər. İnşallah, ümumiyyətlə, dünyada bütün hər sahədə çox elmi çalışmalar var. Bir dəmi ki, oftalmologiya sahəsində də. Var, var. Son illərdə də çox gözəl nailiyyətlər var. Məsələn, görmə siniri ilə əlaqəli çalışmalar var. Bu, Amerikadan gələn çalışmada bu siçanların üzərində tamamilə kör olmuş siçanlara özləri kör eləyirlər, əlbəttə ki, eksperimental olaraq. Sonra xüsusi hüceyrələr var, yəni kök hüceyrələrlə. Onlar, deməli, son illər özəllik kök hüceyrələrlə əlaqəli çox böyük bir proqreslər var. O geni də aşkarlayıblar alimlər, TOR genidir. TOR geni üzərində xüsusi indi hal-hazırda gen mühəndislərin çalışmaları gedir. Onlar, deməli, sinir milyonlarca lifdən ibarət. Amma onlar bir miqdarını bərpa edə biliblər və heç işıq görməyən o siçanlar üzərində aparan tədqiqatı, siçanlar bəzi-bəzi obyektləri təxmini seçməyə başlayıblar. Bu çox önəmli bir çalışmadır. Çünki heç işıq görməyən insanın sadəcə işıq görməsi belə onun üçün həqiqətən çox böyük bir nailiyyətdir. Çünki o insan gecəmi, gündüzmü olduğunu bilir. Məsələn, mən Türkiyədə xüsusi bir xəstəxananın sadəcə göz bölümünü, çox böyük bir xəstəxanadır, sadəcə göz bölümünü o adam özü sponsorluq eləyib və tikdirib. Çünki bu adam iki gözündən də kordur, heç işıq da görmür və adam bütün var dövlətini sırf bu üzrə çalışmalar üçün sərf edir ki, bəlkə yenilik çıxsa və deyir ki, mən sadəcə işıq görmək istəyirəm, heç bir şey istəmirəm, demirəm ki, mən kimisə görürüm. İşıqı görürüm ki, mən gündüzmü, axşammı olduğunu bilim və gecəmi oyanmışam, gündüzmü oyanmışam, onu bilmirəm. Çünki birindən yardım istəyirəm, əgər gecədirsə onu narahat eləmək istəmirəm, onu da hamısını itirmişəm, bilmirəm. Və o qədər çox önəmli bir nəticədir. Allah kömək olsun göz problemi olan hər kəsin. Doğrudan da biz bir anlıq gözlərimizi yumsaq və davamlı belə ola biləcəyini düşünsək, bunu bu çox qorxulu bir şeydir. Bəli. Sorğu da keçirsək, görərik ki, ən çox itirməyə qorxduğumuz məhz görməmizdir. Bu da təbii haldır. Çünki biz ətrafımızı, işimizi, sevdiklərimizi, hər şeyi gözümüz vasitəsilə görürük və mən bildiyim qədər ilə ətraf mühitdən informasiyanın 80%-ində məhz gözlərimiz vasitəsilə qavrayırıq. Buna görə də çox önəmlidir. Bir də çox maraqlıdır, mənə fikriniz maraqlıdır ki, bu rəng körlüyü problemi yaşayan insanlar üçün nələr var, nə yeniliklər var, bu insanların problemi nə vaxt aşkar olunur? Deməli, rəng körlüyü əslində bizim çox tanımadığımız asimptomatik rəng körlüyü var. Biz daha çox ağır, çünki orada 3 rəng qamması üzrə, bizim fotoreseptor görmə hüceyrələrində əsas 3 qamma üzrə hüceyrələr vardır və bunlar qırmızı, yaşıl və mavi rənglərdir. Yəni, bu üçün kombinasiyası nəticəsində bütün rəngləri görə bilirik. Yəni, ola bilsin ki, birində yaşıl işləmir, o yaşılı görmür, qırmızını görmür
ve yani bu hansısa bir gammanın pozulması demektir. Ama üçünün de pozulması. Aha. Onlar ümumiyyətlə her şeyi ağ-qara görürler. Yani bunlar ağır, yani daltonizmin ağır formasıdır. Ve bunlar ciddi şekilde çetinli şekilde. İndi yeni çalışmalar onunla da əlaqəli var. Ama hele ki tam bir nəticəyə gəlmir. Bəli, xüsusi kontakt linzalar var o rəng körlüklər için. Onlar xüsusi çalarlardan istifadə eləyərək, təxmini o insanı da öyrədərək, o təxmini hansı rəngin olduğunu başa düşür. Amma əlbəttə ki, bizim kimi aydın şəkildə onu görə bilmir, amma ən azından gündəlik həyatını idarə eləyəcək dərəcədə xüsusi kontakt linzalar var. Onlar yeni bir şey deyil. Amma yeni hal-hazırda gen mühəndislərinin işlədiyi bu çalışmalar həqiqətən də çox sürətlə inkişaf edir. Özəliklə Amerikada ciddi çalışmalar gedir. Hələ ki, bir nəticəyə gəlmir. Yəni. Aydındır. Əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız Mədərə Hospitalın uzman cərrah oftalmoloqu doktor Faris Sadıqovdur. Suallarınız varsa 404-31-15 nömrəsinə zəng edin və ya həkim işi Instagram səhifəsinə suallarınızı ünvanın. Düzdür, mənim o qədər sualım var ki, bilmirəm sizin suallarınıza vaxtım çatacaq yoxsa yox. Çünki göz mövzusu doğrudan çox maraqlı bir mövzudur. Və mən istəyərdim bir glaukomalı qara sudan əziyyət çəkən xəstələrə də biraz marifləndirici məlumat verək. Çünki bizim toplumda nə üçünsə bu diaqnoz çox gecikmiş olur. Bəli, gecikməsinin səbəbi... Və xəstəlik də gəncləşib. Gəncləşib. Gecikməsinin səbəbi əslində bu glaukoma elə bir xəstəlikdir ki, türklər ona sinsi xəstəlik deyirlər. Yəni, bunu hətta bir ilana bənzədirlər. Yaxınlaşır, son anda sancdığı zaman artıq iş-işdən keçmiş olur. Glaukoma da eyni şəkildə. Yəni, bu insan gəzir, bir gün içində glaukoma əmələ gəlmir, üç gün içində də əmələ gəlmir, heç bir ay içində də əmələ gəlmir. Bu illərin nəticəsində əmələ gələn bir xəstəlikdir. Və glaukomanın biz xüsusi aparatlarla aşkarladığımızda belə, bəzi aparatlar ancaq glaukoma artıq 30% inkişaf elədikdən sonra ancaq deyə bilir ki, hə, bu insanda artıq glaukoma var. Çünki milyonlarca sinir lifi var. Tutaq ki, o milyonlarca sinir lifin içindən 1000 dənə sinir lifin ölməsini heç bir aparat hələ ki, onu aşkarlaya bilmir. Ona görə glaukomanın bizim, deyirsiniz ki, artmasının səbəbi əslində vaxtı-vaxtında profilaktik müayinələrdən keçməməsidir həmin insanlar. Və elə bir fazada gəlirlər ki, artıq bu insanların gözləri ya işıq görür, ya da bəzən heç işıq da görmür. Çünki bir gözü tutaq ki, normal görür, o birisi gözü görmür. Səhlənkarlığından vaxtı yoxdur, bir şəkildə öz yəni, yola verir, amma elə həddə gəlib çıxarır ki, artıq işıq yoxdur. Bu, artıq görmə sinirinin tamamilə öldüyünü göstərgəsidir. Və biz əməliyyat eləsək belə, bura çox bir fayda artıq olmur. Sadəcə, glaukomalarda əməliyyat mümkündür və ya mümkündür, deyilmidir. Hər zaman o xalq elə bir ki, qara suda artıq əməliyyat mümkün deyil. Artıq qara su varsa, kör olacaq. Xeyr, elə bir şey yoxdur. Qara sunu vaxtında aşkarladığımız zaman, lazımsa medikamentoz müalicə, yəni damcılarla müalicələr və ya xüsusi tabletkalarla müalicələr. Əgər o lazım, əgər o fayda vermirsə, əlavə olaraq əməliyyat edirik və əməliyyat elədikdən sonra biz təzyiqi aşağı sala biliriksə həmin gözüdə, o qorunmuş, yəni ölməmiş. Yəni, ən azından olan görməni qoruyuruq. Olanı qorumaq üçün. Yəni, glaukoma heç bir zaman... Tam müalicə olunmur. Olunmur, amma glaukoma ilə bir insan ömrünün sonuna qədər problemsiz şəkildə də yaşaya bilər. Yetər ki, vaxtında müraciət eləsin, vaxtında diaqnozu qoysun və vaxtında müalicəsi başlansın. Amma glaukoma ilə insan bir neçə il içində tamamilə kör ola bilər. Hətta gənc yaşlarında bilər, əgər təzyiq nə qədər çoxdursa, o zaman... Burada təzyiq nə qədər çoxdur ondan mı asılıdır, yoxsa nə qədər tez başlayıbsa problem, nə qədər gənc yaşlarda başlayıbsa bir o qədər prognoz... Həm vaxt önəmlidir. Məsələn, tutaq ki, normal insan gözü təzyiqi 21-ə qədərdir. Yəni, iki insanı müqayisə eləyə, birinin göz təzyiqi 21 deyil, 60-dır. 60 olan göz təzyiqi təqribən bir ilə o kör olacaq. Müalicə olunmazsa, bu şəkildə. Amma o birisinin təzyiqi 25-30 o aradadır. Bu insanda körlüğün əmələ gəlməsi bəlkə bir 5-10 ilə çəkir. Tam körlüğün əmələ gəlməsi. Yəni, önəmli o vaxtı qazanmaqdır, vaxtı uzatmaqdır. Həm vaxt, həm də o təzyiqin miqdarı da çox önəmlidir. Aha, aydındır. Və bizim tamaşaçılarımız suallar ünvanlayıblar. Burada keratokonus xəstəliyi ilə bağlı sual ünvanlayıblar. Amma yazıblar ki, gözdə keratokonusdan crosslink əməliyyatı keçirmişəm. Yenidən lazerimi uzaq görmədən əməliyyat keçirtmişəm. Gələcəkdə bunun ziyanı ola bilərmi? Nədən qorunmalıyam?
Bəlkə ratakonuslar ekzamer lazer eləyirlər. Məncə əks göstəriş də axı. Yox, yoxsa mən bir şey mi dəyişim? Bir şey mi dəyişim? Yəni belə deyim, keratokonus elə bir xəstəlik ki, o həqiqətən onun dediyiniz haqlısınız. Çünki standart bir protokola əsasən olmaz. Amma yəni standartdan kənar çıxmalar var. Əgər keratokonus çox erkən mərhələdədirsə və ya keratokonusa şübhə varsa, amma tam keratokonus deyilsə, yaşı artıq gənc deyil, özəlliklə 25-30-un yaşının üstündədirsə, yəni 15 yaşında deyilsə, yəni bu insan, o zaman əgər buynuz qışa qalınlığı bizə imkan verirsə, biz ekzimer lazerlə bərabər keratokonus əməliyyatını eləyə bilirik. Amma siz dediyiniz kimi protokola görə... Cross-linking olub, sonra üstündən ekzimer lazer olub. Ola bilər, ola bilər, o da ola bilər. Tamam. Yəni, amma çox seçilmiş xəstələr olmalıdır. Həqiqətən çox seçilmiş. Çünki yəni, burada çox diqqətli olmaq lazım. Keratokonusda ekzimer lazer çox təhlükəli bir əməliyyatdır və çox tələsməmək lazımdır. Yəni, o riski gözə almağa dəyərmi? Mən bilmirəm. Bəlkə mən yalmıram. Bəlkə növbəsi azdır. Keratokonusu çox erkən mərhələdədir. İndi həkimi də onu müzakirə edə bilər. Amma qarşılıqlı müzakirə nəticədir. Yoxsa bəzən keratokonusu aşkarlamayıb, ekzimer lazer olanlar çox ciddi problemlərlə qarşılaşa bilir. Ona görə diqqət... Bu riski gözə almamaq üçün ekzimer lazer əməliyyatının öncə hansı müayinələrdən keçmək lazımdır ki, bu keratokonus gözdən qaçmasın? Buynuz qışan topografiyası çox önəmlidir. Biz, məsələn, bəzi insanlar var, biz onlara deyirik, məsələn, keratokonusu yoxdur, amma... Təcrübəmizə əsasən biz bilirik ki, 2-3 il sonra keratokonus əmələ gəlmək ehtimalı çox yüksəkdir. Və lazer elədiyimiz zaman, lazerini eləyirik və cross-linkingi eyni etapda eləyirik. Aha, eyni. Yəni, deyirik, buynuz qışanın səthini düzəldirik və onu dondururuq ki, gələcəkdə ona problem çıxmasın. Cross-linking əməliyyatı düzgün aparılıbsa, düzgün maddə istifadə olunubsa, riboflavin düzgün cihazda olunubsa, 99%-a yaxın qoruma sağlayır. Yəni, bir dəfə olan insan bir daha etmə ehtiyacı olmur. Amma uşaqlarda və ya bəzən keyfiyyətsiz istifadə olunan riboflavinlər var. Onlarda bəzən ikinci dəfə əməliyyat lazım ola bilir. Amma çox nadir hallarda onu deyim ki, ikinci dəfə əməliyyat. Gələcəkdə nədən qorunmalıdır? Heç bir şeydən birinci oxalamayacaq gözünü. Və həkimin məsləhətinə görə 6 ayda bir, yəqin ki, və ya bəzən daha sıx 2-3 ayda bir mütləq həkim nəzarəti altında olmalıdır. Aydındır. Və kontakt linzalarından bağlı sual verirlər ki, optik linzanın rəngli olması təhlükəlidirmi? Rəng, siz normal gözlə baxanda sanki elə bilirsiniz ki, o linzanın hər tərəfini rəngləyiblər. Sadəcə ortasını bıraxıblar, geri qalanını rəngləyiblər. Elə deyil. Rəng orada normal şəffaf linzanı götürürlər, daha doğrusu. Onu xüsusi rənglərlə, amma üst-üstə, yox, yan-yana qoyaraq, təqribi uzaqdan baxanda o rəng qanmasını verəcək bir şəkil alır. Yəni, neyini? O dəliklərin əslində bağlanmış olur. Üstünə rəng vurulduğu zaman xüsusi məsamələr var, oradan gözün hava alması təmin olur. Rəngli kontakt linzalar ona görə bu qarşı xeyli alınmış olur. Onun görə rəngli kontakt linzaları istifadəçilərin biz deyirik ki, normal onsuz da kontakt linza istifadəçiləri çox diqqətli olmalıdır. Çünki göz quruluğu, gözün oksigenlə məhrum qalması, bu kimi problemlər infeksiya riskini artırır, 10 qat artırır və çox diqqətli olması. Rəngli kontakt linza istifadəçiləri də mütləq nəyin əməlidir? Evə gəldikləri an dərhal onu çıxartmaq lazımdır. Çünki rəngli kontakt linzanın dəb üçün taxır, o zaman evə gəldiyi zaman onu çıxarmalıdır. Yəni, optik kontakt linza istifadəçiləri üçün də eyni şeydir. Yəni, çalışın, deyirik ki, linzanızı çıxardın, eyninizə keçin evdən. Bəs optik linza rənglidirsə? Optik linza rənglidirsə, eyni. Eyni. Daha mı təhlükəli olur, yoxsa eyni? Yox, orada bir fərqi yoxdur. Yəni, orada fərqi yoxdur. Yəni, optik linza rəngli olsa belə bir risk dəyişmir. Amma mütləq evə gəldiyi zaman eyniyə keçməklərini tövsiyə edirik. Və bu, belə deyək, 21-ci əsrin sualını vermək istəyirəm sizə. Son bir dəqiqəmiz qalıb. Uşaqlar kompüter qarşısında nə qədər otura bilərlər? O, çox... 21-ci əsrin sualını. Yəni, çox böyle bir problem. Ümumiyyətlə, 2 yaşına qədər uşaqları o monitor qabağına tövsiyə eləmirlər. 2 yaşından sonra da gündəlik biz çox önəmlidir. Hal-hazırda o mənfi nömrələrin əmələ gəlməsi, miyopiyanın proqressiyasını göstəriblər ki, bütün günü uşaq yaxına baxdıqca, bayaq dediyim o kirpiki cisim, bu səfər həddindən çox sıxılır o,
o 40 yaşında zəifləyən o əzələ uşaqlarda həddindən çox sıxılır və gözün mənfiyə doğru getməsinə səbəb olur. Bunu çox ciddi araşdırma, çox böyük sayda araşdırmalar göstərir. Ona görə yarım saat ancaq deyirəm və böyüdücə biraz arta bilər və fasilələrlə verilməsi lazım. Məsələn, dərs oxuyanda da eyni zamanda yarım saatdə bir yarım dəqiqə fasilə versin və dəftəri belə yox, kitabı belə yox, ən az 30-35 santim məsafədə saxlamaq lazımdır. Çox önəmlidir. Bir də gündəlik yarım saat 40 dəqiqə günün işıqlı vaxtında, günəş işıqları olduğu müddətdə çıxıb çölə baxıb və uzağa baxması lazım. Çünki melatonin sintezi getdiyi zaman göstəriblər ki, miopiya proqressiyasını azaldır. Aydındır. Doktor, mən sizə təşəkkür edirəm. Bəlkə yordum sizi, bilmirəm, amma bir saat yarımda söhbət eləyərdim sizlə. Təşəkkürlər. Minnətdaram dəyərli məsləhətləriniz üçün. Sağ olun. Və siz tamaşaçılar nəzərinizə çatdırım ki, qonağımız Medero Hospitalın dəyərli həkimlərindən İstanbul Cərrahpaşa Tibb Fakültəsində məzunu və İstanbul Göztəpə Elmi Tədqiqat Xəstəxanasının uzmanı oftalmoloq operator doktor Faris Sadıqovdur və Faris Sadıqov tərəfindən Medero Hospitalın göz şöbəsində bütün göz xəstəlikləri, glokoma, katarakta, cəb gözlük, estetik göz əməliyyatları, hərəkətli göz protezləri, göz dibi xəstəlikləri və s. əməliyyatlar müayinə və müalicələr həyata keçirilir. Və mən bu dəqiqələrdə istəyirəm bir təşəkkürümü də bildirim. Medix MMC-yə, verilişimizə göstərdiyi təşkilatı dəstəyə görə tibbi kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi səhv məlzəmələrinin satışını həyata keçirən Medix MMC-yə təşəkkürümüzü bildirik. Medix MMC-yə gördüyünüz bu xidmətlər üçün müraciət edə bilərsiniz. Kosmetoloji və spa avadanlıqları, koxlear, implantologiya və eşitmə cihazları, tibbi səhv məlzəmələri, satış mərkəzi, depo da mövcuddur, texniki servis və təlim, həmçinin layihələndirmə və konsalting xidmətləri üçün Medix MMC-yə müraciət edə bilərsiniz. Çünki tibb müəssisənizin keyfiyyətli olmasını və yüksək xidmət göstərməsini, yüksək servis görməsini istəyirsinizsə, o zaman mütləq Medix MMC-dən bu dəstəyi alın. Daha bir keyfiyyətli təşəkkürüm olacaq qeymim üçün. Metroparkın 3-cü mərdəfəsində yerləşən və xanımları bugün deyəsən artıq 50 deyil də 70% endirimlə sevindirən Rinascimento mağazasına Made in Italy-dir. Rinascimento müraciət edən əziz xanımlar, zövqlü xanımların maraqlı seçimləri məhz Rinascimento-da.